Fənlilik kəndlilər Kəngərlər rayonunda yaşayan şəhid ailələrini ziyarət ediblər. Gəncələr rayonunun Xo kəndinin Vətən müharibəsi şəhidləri Leytenant Elmar Məhsumov, əsgər Basit Rüstamov, Ülvi Cəfərov, Niyəməddin İskəndərov, Təbriz Əsgərov, Kəmaləddin Məmmədov və Aslan Mirzəyevin ailə üzvləri ilə görüşüblər. Şəhidlərin əziz xatirəsi yad edilib, ruhlarına dualar oxunub. Görüşlərdə qeyd edilib ki, torpaqlarımızın azadlığı, vətənimizin ərazi bütövlüyü, dövlətimizin müstəqilliyi uğrunda canından keçən şəhidlərimizə və onların ailələrinə dövlət səviyyəsində göstərilən diqqət və qayğı nümunə gücündədir. Şəhid yerən ailə üzvləri qəhrəman övladlarının şücaətindən fəxrlərlə bəs edib, onlarla bağlı xatirələrini bölüşüblər. Gənclərə qəhrəman şəhidlərimizin xidməti, fəaliyyəti, qəhrəmanlıqları, təltif edildikləri orden və medallar barədə məlumat verilib. Şəfəzəfərova xanım, Rəssəmzadə, Səhabət Məmmədov, NTV xəbər.